Sirr xalçasında keçirilən görüşdə İran İslam Respublikası təmsilçisi Ehsan Ləşkəri qalib gəldi. The winner of Mat C is Ehsan Ləşkəri representing the Islamic Republic of Iran. Sirr xalçasına dəvət olunur, çəkisi 65 kq-a dəyər olan güləşçilər 4-də 1 final. Qırmızı geyimdə Ağa Hüseyin Mustafayev Azərbaycan, göy geyimdə Jim Kennedy Amerika Birləşmiş Ştatları.
Xalçasında keçirilən görüşdə Rusiya Federasiyası təmsilçisi Magomed Kurbanəliyev qalib gəldi. Axalçasına dəvət olunur, çəkisi 65 kilogramada olan güləşçilər 4-də 1 final. Qırmızı qeyimdə Soslan Ramonov, Rusiya Federasiyası. Göy qeyimdə Logan Stabler, Amerika Birləşmiş Ştatları.